Salam, hər vaxtınız xeyir olsun. Bu dərsimizdə S-U-R-E və S-I-O-N hərf birləşmələrini öyrənəcəyik. S-U-R-E J və ya J kimi oxunur. J Amerika ingiliscəsində oxunur və ümumi ingiliscədə, yəni beynəlxalq ingiliscədə daha yayğın səslənmədir. Britaniyada isə J olaraq oxunur. Biz Amerika ingiliscəsi üzərindən məşq edəcəyik. J, S-U-R-E, J. S-I-O-N isə jın səsi verəcək. Jın. S-I-O-N, jın. S-U-R-E, jur. Treasure, measure, pleasure, leisure, exposure, disclosure, enclosure, composure. Bir daha təkrar edək. Məndən sonra uca səslə təkrar edin və unutmayın, jır səsində r-nı boğuq olaraq deyirik. Yəni belə deyək, jır r-nı tam səslə demirik. Jır. Treasure, measure, pleasure, leisure, exposure, disclosure, enclosure, composure. S-I-O-N hərf birləşməsi jın səsi verir. Television, decision, confusion, vision, fusion, precision, inclusion, conclusion. Məndən sonra təkrar edin. Television, decision, confusion, vision, fusion, precision, inclusion, conclusion. Bugün öyrəndiyimiz hərf birləşmələri keçən dərs öyrəndiyimiz hərf birləşmələri ilə oxşarlıq təşkil edir. Onları qarışdırmamaq üçün diqqət edəcəyik. Bugünkü dərsimizdə S-U-R-E oxundu j kimi, S-I-O-N olur jın kimi. Bu digər sağda olan iki hərf birləşməsində isə, yəni S hərfləri T hərflərinə dəyişmişdir. Ona görə oxşarlıqları var. Qarışdırmayın. T-U-R-E, çır deyə oxunur. Artıq bilirsiniz, köhnə dərsimizdir bu. Çır, T-I-O-N olacaq şın. Şın. Qarşılıqlı desək, jır, çır, jın, şın. S-U-R-E olacaq jır, T-U-R-E olacaq çır. S-I-O-N olur jın, T-I-O-N olur şın. İndi isə gəlin, köhnə dərslərimizdə olan bəzi qaydaları təkrar edək. A-L-L, all deyə oxunurdu. Sürətli şəkildə təkrar edirik. Məndən sonra uca səslə siz də söyləyin. All, mall, ball, call, tall, small, wall, hall, goal, allspice, hall, fall. I-E hərf birləşməsi uzun i kimi oxunurdu, bir də ay kimi oxunurdu. Bir hecalı sözlərin sonunda I-E hərf birləşməsini ay olaraq oxuyacağıq. Bir hecalı sözlərin sonunda. Baxın, burada gördüyünüz bir hecalı sözlərin sonundadır. Uzun i kimi isə bütün digər hallarda oxunur. Məsələn, bir hecalı söz də olsa belə, əgər sonda deyilsə, ortadadsa artıq i kimi oxunacaq. Başqa, yəni iki hecalı və daha çox yenə i kimi davam edəcək. Əsas məsələ odur ki, bir hecalı sözlərin sonunda ay kimi oxuyuruq. Bir məsələnizi diqqətinizə çatdırın, bir məsələni də I-E görürük burada, amma bunu siz belə deyim, iki heca olaraq nəzərdə tutmayın ingilis dilində. Yəni iki sait var deyə iki heca var söhbəti ingilis dilində o mənada keçərli deyil ki, iki sait görsənsə də səslənərkən bir sait kimi səslənəcək.
Ona görə də artıq bir hecalı sayılır. Heca, yəni tələffüzə görə hesablanır. Baxaq nümunə sözlərə, təkrar edin məndən sonra. Brief, peace, niece, grief, field, yield, belief, believe, thief, movie, cookie, calorie. İndi isə bir hecalılara baxaq. Sonda I var, I olaraq oxunur. Lie, tie, die, pie. I hərf birləşməsi. A kimi oxunur, əsas A kimi oxunur. C hərfindən sonra isə uzun I kimi oxunacaq. There, veil, vein, rain, upsail. Sağda isə C hərfindən sonra gəlib, ona görə uzun I kimi oxunacaq. Ceiling, perceive, deceive, receive, conceive. Sağ tərəfdə olan bu 5 sözdə I hərf birləşməsi ancaq C hərflərindən sonra gəlmişdir. C hərflərindən sonra gəldiyinə görə uzun I kimi oxunur. Digər hallarda isə A kimi oxunacaqdır.